Küçədə naməhrəmə baxan müminin nə haqqı var Həzrət Əldən şəfaət diliyə? Küçədə naməhrəmə baxan xanımın nə haqqı var Həzrət Zəhradan şəfaət istəyə? Dünya və axirət Həzrət Zəhranı şəfaətçi bilə özünə. Bir naməhrəmə baxış insanın mənəviyyat libasını əlindən alır. Küçədə lüt gəzənlə heç bir fərqi yoxdur onun. Baxışlar düz olsa, qiymətlər düz verilsə, biz Quran məktəbi ilə yaşayıb, Quran nəzəriyyəsi ilə baxa bilsək. Çünki bugün cəmiyyətin arasında o nəzəriyyə çox az qalıb. Hamı dostluğun və düşmənçiliyin özünün mənfəəti yolunda qərar verir. Özünə xeyir çatacaq yolda qərar verir. Dostluq və düşmənçilik mərd-mərdanə Allahın yolunda kişicəsinə xırdalanmır və hesablanmır. Ona görə də biz cəmiyyətin bu qədər cahillərinə, cəmiyyətin bu qədər günahkarlarına, dindarların arasında bu qədər cahil və günah aşkara üsyan eləyənlərə mübarizə apara bilmirik.